Azərbaycan Dövlət İqtisad Universitetində yanğın olub. Yanğın səhər saatlarında Ali Məktəbin əsas tədris binasındakı tədris mərkəzi otağında baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb olunub. Yanğının qarşısı alınıb, xəsarət alan olmayıb. Azərbaycan Dövlət İqtisad Universiteti mətbuat xidmətindən verilən məlumata görə, yanğın tədris binasının birinci mərtəbəsində 36 kvadrat metr sahəni əhatə edib. İlkin araşdırmaya görə yanğın qısa qapanma nəticəsində baş verib. Hadisə zamanı xəsarət alan olmayıb.